İş günü hesab edilmeyen bayram günleri qabağı günlerde iş gününün müddəti həftəlik iş günlerinin sayından asılı olmayaraq 1 saat qısaldılır. İş günü hesab edilmeyen bayram günleri görülən işe göre emek haqqı aşağıdakı kimi ödənilir. Xəzər Xəbər xəbər verir ki, bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Əmək Müfəttişliyi xidməti məlumat yayıb. Məlumatda qeyd olunub ki, iş günü hesab edilməyən bayram günləri görülən işə görə əmək haqqının ödənilməsi bir neçə formada həyata keçirilə bilər. Belə ki, əməyin vaxtamız ödənilmə sistemində gündəlik tarif maaşının 2 mislindən aşağı olmamaqla əməyin işəmuz ödənilmə sistemində 2 qat işəmuz qiymətlərindən aşağı olmamaqla aylıq maaş alan işçilərə iş aylıq iş vaxtı norması çərçivəsində görülmüşsə. Maaşdan əlavə gündəlik vəzifə maaşı məbləğindən aşağı olmamaqla əgər iş aylıq iş vaxtı normasından artıq vaxta görülmüşsə, maaşdan əlavə gündəlik vəzifə maaşı 2 qat məbləğindən aşağı olmamaqla ödənilməlidir. Dövlətin müdafiəsinin təmin olunması üçün habelə təbii fəlakətin istehsalat qəzasının qarşısını almaq və ya onların nəticələrini aradan qaldırmaq üçün yerinə yetirilməsi zəruri olan ən vacib işlərin görülməsinə, həmçinin su, qaz və elektrik təchizatı, isitmə, kanalizasiya, rabitə və digər kommunal müəssisələrdə işlər, xidmətlərin pozulmasına səbəb olan gözlənilməz hadisələrin nəticələrini aradan qaldırmaq üçün zəruri işlərin görülməsini təmin etmək üçün və fasiləsiz istehsalatlar ticarət, ictimai yaşa, rabitə, nəqliyyat və digər xidmət müəssisələrinin işçiləri Azərbaycan Respublikası Əmək Məcəlləsinə əsasən bayram günlərində işə cəlb oluna bilərlər. Bildirilib ki, hamilə 3 yaşına çatmamış uşağı olan qadınların və yaşı 18-dən az olan işçiləri iş günü hesab edilməyən bayram günləri işə götürən tərəfindən hər hansı işlərin görülməsinə cəlb edilməsi yol verilməzdir. Eyni zamanda 3 yaşından 14 yaşına dək uşağı olan, həmçinin sağlamlıq imkanları məhdud uşağı olan qadınların istirahət, bayram və iş günü hesab olunmayan digər günlərdə işə cəlb edilməsinə və ezamiyyətə göndərilməsinə yalnız onların razılığı ilə yol verilir. İstirahət, səs vermə, iş günü hesab edilməyən bayram günləri və ümumxalq hüzün günü işləmiş işçinin arzusu ilə ona əmək haqqı əvəzinə başqa istirahət günü verilə bilər. Əmək haqqının verilməsi günü istirahət, səs vermə, ümumxalq hüzün günü və ya iş günü hesab edilməyən bayram günlərinə təsadüf etdikdə o bilavasitə həmin günlərdən əvvəlki gündə verilir.